Oğlum, 27 il, 8 ay, 25 gün, 4 saat mən vəzifədə işləmişim. Mən az nə söyləyəm. Təsəvvür edirsən sən? Dünyanın heç bir yerində hələ belə şey olmadı. Heç nədən götürüb də turladılar məni bu ayda. Heç nədən. Nədir, nədir? 32 milyon pul oğramışım. Ha, qardaş, 32 milyon nədir ki? Cəmaat var 100 milyon oğruyur. Cəmaat var 70 milyon oğruyur. Cəmaat var oğruyur. Oğruyur, oğruyur. Mən zəmi cümlətanı 32 milyon oğramışım. Dollarla da fikrimə başqa şey gəlməsin. Götürdülər, turladılar bayraqda da. Aladaya da, Mazda da.